Azərbaycan universitetləri arasında ilk dəfə Bakı Ali Neft Məktəbində IELTS imtihan mərkəzi təsis ediləcək. Bununla bağlı British Council'ın Bakıdakı nümayəndəliyi və Bakı Ali Neft Məktəbi arasında razılaşma memorandumunun imzalanma mərasimi keçirildi. Mərasimdə çıxış edən Böyük Britaniyanın ölkəmizdəki səfiri James Sharp yeni əməkdaşlığın iki ölkə arasındakı əlaqələrin yeni mərhələsi olduğunu bildirdi. Today, we just signed a memorandum of understanding between the British Council. Mərkəz IELTS vasitəsilə dil testindən keçmək istəyən tələbələrin qeydiyyat və yoxlama prosesinə dəstək olacaq. Fikrimcə bu inanılmazdı. Əvvəldə dediyimiz kimi ingilis dili gələcəyin dil olaraq görülür. Xüsusilə bir ölkə kimi Azərbaycanın gələcəyi, insanların həyat tərzi, düşüncə tərzi, investisiyaların cəlb olunması, turistlərin, səyahətçilərin, iş adamların cəlb olunması baxımından olduqca vacibdir. Mərkəzin xidmətindən təhsillərini xaricdə davam etdirmək istəyən tələbələrin yararlana biləcəyini deyən Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov da əməkdaşlıqla bağlı fikirlərini bölüşdü. Belə bir böyük beynəlxalq təşkilatla Bakı Ali Məktəbinin beynəlxalq səviyyəli mərkəzinin yaradılması ali məktəbimizdə. Bu, həm ali məktəbimizin əməkdaşlığının genişləndirilməsidir. Eyni zamanda da siz təsəvvür etsəniz ki, hər imtihandan dünya gənclərinin qeydiyyat mərkəzinin məhz Azərbaycanda, Bakıda və Bakı Ali Məktəbində olması bu bizim ölkəmiz üçün də bir təbliğatdır, bir təşviqatdır. Və nəzərə alın ki, dünyanın 11 minə yaxın universitetində tədris demək olar ki, ingilis dilindədir və məhz dünyanın 11 minə yaxın universitetində təhsil almaq üçün mütləq IELTS imtihanları verilməlidir və dünya gənclərinin bu mərkəzdən istifadə etməsi ali məktəbimizin həm də beynəlxalq səviyyədə tanınmasına bir xidmətdir. British Council'ın direktoru Francis Gardiner Trejo, ingilis dilinin tədris olunması səviyyəsinin artırılması üçün yeni razılaşmanın olduqca əhəmiyyətli olduğunu dedi. Tələbələrin bacarıqlarını təşviq etmək, onların təhsil imkanlarını artırmaq, həmçinin ingilis dilinin inkişafını təmin etmək bizim buradakı, Azərbaycandakı gənclər üçün nəzərdə tutduğumuz başlıca hədəflərimizdəndir. Ümid edirəm ki, onların potensialını üzə çıxarmağa və bütün dünyada, eləcə də Böyük Britaniyada dünya miqyasında imkanlar əldə etmələrinə nail olacağıq. Dünyada reyting sıralamasında üst pillədə olan universitetlərin məhz 1/4-ü Böyük Britaniyadadır. Qeyd edək ki, universitetin nəzdində yaradılacaq IELTS qeydiyyat və imtihan mərkəzi Azərbaycanda fəaliyyət göstərəcək nadir onlayn imtihan sistemi olacaq.